Sabahınız xeyir, xoş gördük sizləri. Mən Nalə Axundova. Bugün sizlərlə 2024 din nəşrlərindən birinci qruplar üçün 20 sınaq kitabının 19-cu sınaq imtahanının suallarının izahlarını paylaşacağım. Gedək suallarımıza. Çalışma 1. Verilmiş ədədin neçə natural böləni var? Əvvəlcə gəlin ortaq vurğu mötərizə xaricinə çıxaraq. 3 üstü 7-ni mötərizə xaricinə çıxarsam, 1 üstə gəl 3-ün kubu, yəni 3 üstü 7 vurulsun 28. 28 də yazaram 4 vur 7, 4'ü yazaram 2'nin kvadratı, vur 7 üstü 1. Natural bölənlərin sayını tapanda 7'nin, 2'nin və 1'in üstünə 1 gəlib vururuq bir-birinə. Yəni 8 vur, 3 vur, 2 cavabımız 48 natural böləni var. Çalışma 2. Verilmiş ifadənin qiymətini tapmaq üçün gəlin birinci dövrü kəsrə çevirək adi kəsrə. 18 tam 99'da 72 çıx 17 tam 19'da 13 üzərinə gəl 7 tam 11'də 3. Əvvəlcə 9'a ixtisar aparıram. 9'a bölsək, burada 1, 8'in burada 1, 11'im qalacaq. Yəni 18 tam 11'də 8'in üzərinə 7 tam 11'də 3 gəlir. Sonra 17 tam 19'da 13'ün çıxacam. Demək bu ikisi nə verir? Tama tamamlanır, düzdür? 11'də 11. O birimiz olsun. Gəldik bu 7'nin üzərinə 8, o 8'dən də 18, 26. 26'dan çıxıram 17 tam 19'da 13, 26'nın 1 tamını götürüb 25 tam 19'da 19 yazıram. Çıxılsın 17 tam 19'da 13 çıxdıqda demək 8 tam 19'da 6. Cavabımız C variantı. Çalışma 3. Verilmiş ədədin tam hissəsini tapmaq üçün əvvəlcə gəlin irrasionallıqdan azad eləyək məxrəci və sadələşdirək. 16 vur 3, digərini 9 vur 3 yazsam, 4 kökdə 3, çıxılsın 3, kökdə 3, yəni 30 bölünsün kökdə 3, bu da bərabər 30 bölsəm kökdə 3'ə, bu da edir 10 kökdə 3. Onu kökün daxilinə salıram tam hissəsini tapmaq üçün, bu edir 300, 300'ün tam hissəsi 300'dən kiçik kök altında 289'dan 17 çıxar, düzdürmü? Cavabımız 17'dir, Y variantı. Çalışma 4. Verilmiş kəsri ixtisar etmək üçün əvvəlcə gəlin vuruqlarını ayıraq. Surəti hasili 36, cəmi mənfi 15 olan ədədlər kimi vuruqlarını ayırsam. X çıxılsın 12, X çıxılsın 3. Bölünsün, məxrəcdə ilk X'in bir qruplaşdırıram. X kvadratını çıxarsam mötərizə xaricinə, X çıxılsın 3. Son ikisində mənfi 2'ni çıxarsam mötərizə xaricinə, geriyə qalır X çıxılsın 3. Hər ikisində X çıxılsın 3'ü çıxarsam mötərizə xaricinə. X kvadrat çıxılsın 2. Surət X çıxılsın 12 vurulsun. X çıxılsın 3. X çıxılsın 3'lər ixtisar gedir. Geriyə qalır X çıxılsın 12 bölünsün X kvadratı çıx 2. Yəni A variantı. Çalışma 5. Verilmiş ifadəni sadələşdirmək üçün kökün daxilindəki 168'i də sadələşdirək. 4 vurulsun 42 yazsam, o da 2 kök altında 42'dir. Yəni kök altında 13 üzərinə gəl 2 kök altında 42, üzərinə gəl kök altında 13 çıxılsın 2 kök altında 42, bir də bölünsün kök altında 7 üzərinə gəl kökdə 6. Kökün daxili nəyin kvadratdır? Onu necə müəyyən edərəm nəyin kvadratdır? Baxın, bu ifadə 13 üzərinə gəl 2 kök altında 42 tam kvadratdır. Amma nəyin kvadratıdır? 2 kökdə 2'ni bölürəm 2'yə. O hansı 2'dir? 2AB-nin ikisinə. Bu 13 A kvadratı plus B kvadratıdır. Həmin o 2 kökdə 42 2AB-dir. Birinci bölürəm 2'yə AB-ni tapmaq üçün. AB hasilimiz kökdə 42'dir. Kökdə 42'nin mümkün vuruqlarına baxıram. Baxıram hansının kvadratlar cəmi 13 edəcək. 1 ilə özü vurulsun 1'dir. Kökdə 2 vurulsun kökdə 21'dir. Kök altında 6 vur kökdə 47'dir. Kök altında 3 vurulsun kök altında 14'dür. Baxıram hansında kvadratlar cəmi eləyir 13. Əlbəttə ki kökdə 6 ilə kökdə 7'də və böyüyü qarşıda yazmaq şərti ilə.
Düzdür, plusunda fərq eləmir, amma minusunda fərq eləyir. Kök altında 7 plus kökdə 6-nın kvadratı. Üzərinə gəl, kök altında 7 çıxılsın, kökdə 6-nın kvadratı. Bölünsün kökdə 7 plus kökdə 6. Bu bərabərdir. Burada kvadrat kökü aparır. Geriyə qaldı kökdə 7 plus kökdə 6. Kökdə 7 çıx kökdə 6. Məxrəc kökdə 7 üzərinə gəl, kökdə 6. Bu da 2 kök altında 7 böl, kökdə 7 plus kökdə 6. Surət və məxrəci gəlin qoşmasına vuraq. Məxrəcin. Yəni 2 kökdə 7-ni kökdə 7 minus kökdə 6-ya vururam. Məxrəc kökdə 7 plus kökdə 6-nı kökdə 7 çıx kökdə 6-ya vururam. Məxrəci kvadratlar fərqi kimi çıxsaq 7 çıx 6 1. Sadəcə açılıbdır bu. Bu ikisini vuranda paylama qanunundan istifadə etsək. 2 kökdə 7-ni kökdə 7-yə vuranda 14 çıx. 2 kök altında 42. 14 çıx 2 kökdə 42. Belə bir cavabımız B variantında. Çalışma 6. A parametrin hansı qiymətində verilmiş tənliyin həlli yoxdur. Gəlin, əvvəlcə çarpaz vuraq tənasübü. X-ləri yığaq bir tərəfə. X-ə nəzərən həll edək. Yəni, 5A üzərinə gəl 9x bərabərdir 4A çıxılsın 2AX. 9x üzərinə gəl 2AX bərabərdir mənfi A. X-i çıxarsam mötərizə xaricinə 9 üzərinə gəl 2A bərabərdir mənfi A. X də bərabərdir mənfi A böl 9 plus 2A. Nə zaman həlli olmaz belə bir tənliyin? Məxrəc, yəni 9 üzərinə gəl 2A 0 olsa 2A mənfi 9, A da bərabərdir mənfi 4 tam 5. Cavabımız A variantı. Çalışma 7. Verilmiş bərabərsizliyin natural əllərinin cəmini tapın. Kökaltı ifadə kökün xassəsinə görə böyük bərabər 0 olmalıdır. Yəni x kvadrat çıxılsın 9x üzərinə gəl 14 böyükdür bərabər 0. Bərabərsizliyin işarəsi x çıx 6-ın işarəsi ilə eynidir. X çıxılsın 6 kiçikdir bərabər 0-dır. X də kiçikdir bərabərdir 6-dan. Və eyni zamanda belə bir ifadəni vuruqlarına ayırsaq, x çıxılsın 7, x çıxılsın 2, böyük bərabər 0-dırsa, ədəd oxundakı sıfırlarla biri 2-dir, biri 7-dir. İntervallara ayırıb sağdan başlayaraq plus minuslasaq bizə lazımdır. Müsbət aralığı mənfi sonsuzluq 2, 7-dən müsbət sonsuzluğa, bir aralıqda 6-dan kiçikdirsə, bu bərabərsizliyi ödəyən şərtləri mənfi sonsuzluq 2, amma bir də birləşir 7 ədədi ilə. Nəyə görə? 6 bu bərabərsizliyi ödəməyən həllər çoxluğudur, amma 7 bərabərsizliyi ödəyən həllər çoxluğudur. Bərabərsizliyin natural həlləri 1-dir, 2-dir, 7-dir. Cavabımız 10-dur. D variantı. Çalışma 8. Ədədi silsilədə S19 və S26 verilibdir. S45 soruşulur. Gəlin S26-dan S19-un çıxaq. 31-dən də 3-ün çıxaram. S26-dan S19-un çıxanda geriyə qalır A20, 21, 22, 23, 24, 25 və 26 bərabərdir 28. Bu cəm 7A23 eləyir. Bərabərdir 28, A23 də bərabərdir 4. Niyə? Məhz 7A23 eləyir. Onun iki qaydası. Ya hədlərin xəssəsi ilə gedin. A23 ilə A26, A21 ilə A25, A22 ilə A24 ayrı-ayrılıqda hər biri 2A23 verir. Toplayırsınız, bir dənə də ortada. Oldu 7A23 və yaxud da ki, indeksləri cəmini toplayın, bölün 7-yə. 7-yə böldükdə 23 dəfə düşür, 7A23 və ya ən qısası. Bu dediyim tək saydalar üçün keçərlidir ədədi silsilədə. Bu 3 sayda, 5 sayda, 7 sayda, 11 sayda, 15 sayda orta ara düşür, amma ardıcıl sıralayırsınız. Orta ara düşür, baxırsınız A23-ə. Say etibarilə neçə dənədir? 7 dənə.
7 ay 23 bərabər 28 ay 23-ümüz 4-dür. Bəs mən S45-i necə taparam? S45 bir bu cür taparıq. A1 plus A45 bölü 2 vur 45. Bu bərabərdir. 1 ilə 45-in cəminin yarısı 23. A23 bölü 2 vur 45. Bu da bərabərdir. A23 vur 45. Yəni 4 vur 45 cavabımız 180-dir. Y variantı və yaxud da ki, indeksi tək olanlar üçün belə bir düsturumuz var. S2K plus 1 bərabərdir. A 2K plus 2 böl 2 vur 2K plus 1. Bu necə belə asan dildə tez anlayarsınız. İndeksin üstünə 1 gəlirəm, bölürəm 2-yə, vururam indeksə. Baxın, 45-in üstünə 1 gəlirəm. Yəni, bu qədər yazıdan azad eləyirik bu ifadəni. İndeksin üstünə 1 gəlirəm, 45-in üstünə 1 gəlirəm, 46. Böldüm 2-yə, 23, A23 vur indeks. 4 vur 45, cavabımız 180-dir. Çalışma 9. Kanın hansı mənfi qiymətində verilmiş parabolanın təpə nöqtəsi apsis oxu üzərindədir? Parabolanın təpə nöqtəsinin apsis oxu üzərində olması üçün diskriminant 0 olmalıdır. Diskriminantı nə verir? Demək, diskriminant bərabərdir. Bu arada K4-ü ala bilməz. Çünki K4 olsa, K fərqlidir, K yazdım, 4. K fərqlidir, 4 olmalıdır. Çünki K4 olsa zaten parabol olmayacaq, düz xəttə çevriləcəkdir. Bu baxımdan nağdı qeyd edirəm ki, K4-ü ala bilməz. Diskriminantı K kvadratı çıxılsın 4 AS bərabərdir 0-a. K kvadratı, demək, bu 2 ilə bunu ixtisar aparaq. 2 çıx 8 üzərinə gəl 2K bərabərdir 0-a. Buruqlarını ayırsam, K üstə gəl 4 vurulsun. K çıxılsın 2 bərabər 0-dırsa, ya K'ymız mənfi 4, ya da K'ymız 2-dir. Bizə deyir, hansı mənfi qiymətində? Cavabımız mənfi 4-dür. A variantı. Çalışma 10. Tangens kökdə 5 bölü 2 olarsa, 18 kosinus 2x'i tapın. Kosinus 2x'in tangenslə bağlı düsturu 1 çıx tangens kvadratı böl 1 plus tangens kvadratı x. 18 vur 1 çıx 4-də 5 bölünsün, 1 üstə gəl 4-də 5. Bu bərabər 18 vur. Mən birinci kəsri belə eləyək də, tez hesaplamaq üçün sürət və məxrəcin hər birini 4-ə vurub kəsrdən azad edirəm. 4 çıx 5 böl 4 plus 5. Yəni 18 vur mənfi 1 böl 9. Cavabımız mənfi 2. B variantı. Çalışma 11. 3 kosinus kvadrat çıx sinus x plus 6 ifadəsinin qiymətlər çoxluğunu tapın. Necə tapaq bunu? Gəlin, kosinus kvadratını eyniliyi tətbiq eləyək. 3 vurulsun, 1 çıx sinus kvadratı, çıx sinus x üzərinə gəl 6 bərabərdir. 3 çıxılsın, 3 sinus kvadratı x, çıx sinus x plus 6. Sadəcə sıralayıram. Mənfi 3 sinus kvadratı x, çıx sinus x üzərinə gəl 6. Bunun ən böyük ən kiçik qiyməti necə tapılır? Gəlin deyirsiniz, burada bir mötərizədən kənara çıxaq. Mən sizə bir qaydanı izahat verim, çünki bunun oxşar versiyaları var. Ondan sonra qaydaq bu tapşırığa. Baxın, tutaq ki, sizə verilibdir sinus kvadratı x çıxılsın 4 sinus x üstə gəl 5. Bir də verilib sinus kvadratı x çıxılsın elə sinus x üzərinə gəl 5. Bu ikisinin qiymətlər oblasını tapın. Ən böyük ən kiçik qiymətini tapın. Tam kvadratı ayırın. Tam kvadrat deyəndə sinus x çıx 2-nin kvadratı çıx 4 plus 5 düzdür. Burada da eyni qaydanı tətbiq edirəm. Sinus x çıx 2-də 1-in kvadratı çıx 4-də 1 üzərinə gəl 5. Hələ ki, vaxt fikir verin, sadələşdirməmişəm. Mötərizənin içinin sıfırı sinusun qiymətlər oblasına daxildirsə, yəni burada bunun sıfırı 2 deyil, sinus 2-ni ala bilməz axı, 2 daxil deyil onun qiymətlər oblasına. Amma buradakı mötərizənin sıfırı 2-də 1, 2-də 1 daxildir, mənfi 1, 1 parçasına. Baxın, əgər ki mötərizənin için sıfırı daxildirsə onun qiymətlər oblasına, ən kiçik qiymət kənarda qalandır. Yəni 4 tam 4-də 3-dür. Ən kiçik qiyməti.
Ən böyüyünü tapmaq üçün də gəlirəm burada. Bir dəfə yerdə 1 yazıram, bir dəfə -1. 1 yazsam 1 çıx 1 üstəgəl 5 elə 5-dir. -1 yazsam 1 üstəgəl 1 üstəgəl 5 bərabər 7-dir. Ən kiçik 4,4, ən böyük 7-dir. Amma burada 2 daxil deyildi. Ən böyük ən kiçik qiymət sinusun 1 və -1-ində alınacaq. Yerinə 1 yazsam 1 çıx 4 üstəgəl 5 bərabərdir. Neçə? 2-dir. -1 yazsam 1 üstəgəl 4 üstəgəl 5 bərabərdir 10-dur. Qiymətlər oblasdı 2, 10 parçasıdır. Əgər ki, elə bir ifadədir ki, ondan tam kvadrat ayırmaq sizin üçün biraz vaxt itkisidir. Onda nə edim? Məsləhəti. Misal üçün, 7 sinus kvadratı x minus sinus x üzərinə gəl 5. Bunun tam kvadratını ayırmaq ola bilsin ki, sizə vaxt itkisi olar. Onda nə edim? Bir məsləhətim. Çünki biz buradakı ən böyük ən kiçik qiyməti tapmağın törmə vasitəsilə də qaydasını bilirik. Necə idi? Misal üçün, x kvadrat çıxılsın 4x plus 8 olsun. Bunun ən kiçik qiymətini və arqumentin hansı qiymətində o ən kiçik qiymət aldığını 3 üsulla tapırdıq. Bir x bərabər -b bölü 2 ilə ən kiçik qiymət olaraq -4 bölü 2 vur 1, 2-dir. Bir də y bərabər 4ac çıx b kvadrat böl 4a. Bu da 4ac'miz 32 çıx b kvadratı bölünsün 4. Bu da bərabərdir 4'dür. Deməli, x-in 2 qiymətində özün ən kiçik qiyməti 4 alır. Sonra tam kvadratı ayırırdıq. X çıxılsın 2'nin kvadratı bu birinci üsul. Çıx 4 plus 8. X çıxılsın 2'nin kvadratı plus 4. X'in ikisi y'in 4'ü idi. X'in 2 qiymətində ən kiçik qiymət 4 alır. Və üçüncü üsul törəmə. Törəməsi edir 2x çıx 4 0'dırsa x 2'dir. X'in yerinə burada 2 yazsam 4 çıx 8 plus 8 bərabər 4'dür. X'in ikisində ən kiçik qiymət 4 alır. Yəni yeri var birinci üsul orada tətbiq etmək rahatdır. Yeri var ikinci, yeri var üçüncü. İndi mən burada elə bil ki bu sinus x t deyil. Sadəcə o cür fikirləşirəm ki bir dəyişəni, fərqli bir dəyişən yazıram. 7t kvadratı çıx t plus 5'in törəməsini tapıram. 14t çıx 1 bərabər 0'a. T bərabərdir 14'də 1. Sanki sinus elə bir 14'də 1 tapdım. Sinus 14'də 1'i alırmı? Ki, alır. -1 parçasına daxildir. Demək, bunun ən kiçik qiymətini 4ac minus b kvadrat böl 4a ilə tapa bilərəm. 4ac'miz nə verir? 4 vur 7 vur 5 çıx b kvadratımız 1 böl 4 vur 7. Demək, bu etdi 140. Birin çıxdı 139 böl 20. Yəni 6 tam 20'də 19 ən kiçik qiymətidir. 6 tam 20'də 19. Ən böyüyünü tapanda yerinə 1 yazsam bu edəcək 11. -1 yazsam 7 plus 1 plus 5 bərabərdir 13. Ən böyüyü də olacaq 13. Yəni bu qayda ilə tapacaq. Burada bir plus 3 qalıbdır. Onu da yazaq. Bu bərabər -3 sinus kvadratı x çıxılsın sinus x üzərinə gəl 9. İndi gəlin bunun tam kvadratını ayıraq və yaxud da ki az öncə dediyim kimi bunu bir t əvəzləməsi aparıram. -3t kvadratı çıxılsın t plus 9. Törəməsi nə verir? -6t çıx 1 bərabər 0'dır. T -6'da 1'dir. Düzdür. Alırmı sinus bunu? Alır. Ona görə ən kiçik qiymətini 4ac minus b kvadrat böl 4a ilə tapıram. -3 vur 4 vur 9 çıx b kvadratı bölünsün 4a. Bu bərabərdir -109 böl -12 neçədir? 9 tam 12'də 1. Ən kiçik deyil də bu onun ən böyük qiyməti olacaq. Nəyə görə? Çünki qarşısı mənfidir axı. -9 tam 12'də 1'dir. Digərini tapanda, ən kiçiyini tapanda, baxın gəlirəm burada yerinə bir dəfə 1, bir dəfə -1 yazıram. 1 yazsam -3 çıx 1 üzərinə gəl 9 bərabərdir 5'dir. -1 yazsam -3 plus 1 plus 9 bərabərdir 7'dir. Bu ikisinin içində ən kiçiyi də 5'dir. Qiymətlər oblastımız 9,
tam 12 də 1-dən kiçik, 5-dən böyük. Belə bir cavabımız Y variantı. Çalışma 12. Verilmiş funksiyanın qrafikinə absisi -4 nöqtəsinə çəkilən toxnanın tənliyini müəyyən edin. Bunun üçün araşdırırıq f-4'ü, f' -4'ü, y bərabər f-4, üzərinə gəl f'-4 vurulsun, x çıx -4. Yəni x üstə gəl 4-də yerinə yazırıq. X-in yerinə -4 yazsam, bu edir. Demək, -6 böl 1, yəni -6. Törməsi edir məxrəcdə, məxrəcin kvadratı, surətdə, surətin törəməsi vur məxrəc, çıx, məxrəcin törəməsi vur, surət. Bu da bərabər 7 bölünsün, x üstə gəl 5-in kvadratı. X-in yerinə -4 yazsam, 7. Y bərabərdir, -6 üzərinə gəl 7 vur, x üstə gəl 4. Yəni 7x üzərinə gəl. Burada bir 28'imiz, cavabımız 22 olan Y variantı. Çalışma 13. LG 5A'da, LG 7B'de loqaritm 35 əsasdan 28'i A və B ilə ifadə edin. Gəlin, bir əsasdan başqa əsasa keçək. Yəni, LG 28 bölünsün, LG 35 yazaq. Bu bərabərdir. 28'i 7 vur 4, 35'i 7 vur 5 yazsam. Onda LG 7 üzərinə gəl, LG 4 bölünsün, LG 7 üzərinə gəl, LG 5. Mənə nə verdi? LG 7 verilib, bir də LG 5. 4 yoxdur. Onda 4'ü necə yazaram? LG 7 üzərinə gəl, LG 4'ü 100 böl 25 yazaram. Bölünsün, LG 7 üzərinə gəl, LG 5. Bu bərabərdir. LG 7'ni bizə verib. Onun yerinə B yazacağım. O ayrı. LG 100 çıx, LG 25 bölünsün, B üzərinə gəl, LG 5A'dır. Bu bərabərdir. B üzərinə gəl, LG 102'dir. 25'i yazsam 5'in kvadratı. LG 5'in kvadratı. O 2 gəlir qarşıya. Məxrəc B plus A'dır. Onda olur. B üstə gəl 2 çıx, 2A bölünsün. B üstə gəl A. Belə bir cavabımız B variantıdır. Yox, C. C variantı. Cavabımız C variantı. Çalışma 14. Verilmiş bərabərliyi həll etmək üçün gəlin birinci vuruqlarını ayıraq. Hasili 16 cəmi 17 olan ədədlər. 200x çıxılsın 1, 200x çıxılsın 16. Kiçik bərabərdir 0-dan. Ya 200x 1'dir ki, ya 200x 16'dır ki, bunların sıfırlarını tapırıq. X'imiz 0 və x'imiz 4'dür. Ədəd oxunda qeyd edirəm, 0'ı da alır, 4'ü də alır. İntervallara ayırsaq, sağdan başlayaraq plus minus pluslasaq, bizə mənfi aralıq və sıfırlar lazımdır. Cavabımız 0,4 parçası D variantı. Çalışma 15. Verilmiş bərabərlikdən Z kompleks ədədini araşdıraq. 3 plus ini 2 minus i'yə böləcəyəm. 3 plus ini də vururam 2 üstə gəl i'yə. 2 çıx ini də vururam 2 üstə gəl i'yə. Yəni məxrəcin qoşmasına vururam sürət və məxrəci. Məxrəc eləyir 4 çıx i kvadratı, sürət eləyir 6 üzərinə gəl 5'i, üzərinə gəl i kvadratı. Məxrəc 5'dir, çünki i kvadratımız -1'dir. Bunun yerinə -1 yazanda 5 üzərinə gəl 5'i, bu da eləyir 1 üstə gəl i. Yəni B variantı. Çalışma 16. Verilmiş belə bir integralı hesablayanda gəlin bunu üstü 2'də 1 kimi göstərək ki, bizim üçün daha rahat olsun. Demək, 2x çıxılsın 1, üstü 2'də 3 qüvvəti 1 artır. Bölürəm qüvvətinə. Qüvvətinə böləndə 2'də 3'ə bölürəm. 2'də 3'ə bölmək nə deməkdir? Yəni 3'də 2'yə vurmaq deməkdir. 1'də bölürəm. Mötərizənin çiyin törəməsinə. Mötərizənin çiyin törəməsi də 2 eləyir. 1'dən 5'ə. Nağdı bu 2'lər getdi, düzdür? Bunları atıram. 3'də 1'i saxlayıram. X'in yerinə birinci 5 yazıram. 5 yazanda nəticə eləyir? 10 çıx 1, 9 üstü 2'də 3. 1 yazsam, elə 1 üstü 2'də 3. Yəni 3'də 1 vur. 9 3'ün kvadratıdır. 1 də üstü 2'də 3. Etdimi 27. 27'dən də 1'in çıxdım. Vur 26. Yəni 26 böl 3. Cevabımız B variantı.
Çalışma 17. X kvadrat çıxılsın 2x çıx 7 sıfırdır. Verilmiş bu kəsrin qiymətini hesablayaq. Yəni surəti kublar cəmi kimi açaq. X üstə gəl 2, x kvadrat çıxılsın 2x plus 4 bölünsün x üstə gəl 2. Bu x plus 2'ləri ixtisar apardıq. Geri qalan ifadəni zaten hazır verib bizə. 7'dir. Bax bunun yerinə 7 yazsam, üzərinə də 4 gəlirəm. Cavabımız 11'dir. Y variantı. Çalışma 18. Mərkəzləri arasındakı məsafə 14, radiusları 11 olan, 11 və 17 olan iki çevrənin neçə ortaq toxulanı var? Biz birinci müəyyən eləməliyik ki, bu çevrələrin qarşılıqlı vəziyyəti necədir? Yəni, əgər biri digərinin xaricindədirsə, mərkəzləri arasındakı məsafə onların radiusları cəmindən böyük olmalıdır. Radiuslar cəmi eləyir 28. Bundan böyük olmalıdır ki, böyük deyil. Əgər bunlar xaricdən toxunsaydılar, mərkəzləri arasındakı məsafə elə 28 olardı, amma 14'dür. Yox, əgər daxildən toxunsaydılar, mərkəzləri arasındakı məsafə olardı onların fərqi, yəni 6. Onda belə çıxır ki, bu çevrələr bu cür kəsişir. Kəsişir ki, baxın, mərkəzləri arasındakı məsafə 14'dür. Demək, birinin mərkəzi, tutaq ki, budur, mərkəzləri arasındakı məsafə 14'dür. Radiusları fərqindən böyükdür, cəmindən kiçikdir. İki çevrə xaric kəsişibsə də onların 2 dənə bu cür toxunanı vardı ki, cavabımız B variantı. Çalışma 19. Belə bir üçbucaqlı prizma üçün oturacağının sahası verilib kök altında 3'dür. Düzgün üçbucaqdır. Və nə verilib? Deyir ki, ABC, A1, B1, C1 prizmasının hündürlüyü 1'dir. A1 təpəsindən BC-yə qədər məsafə. BC-nin tam ortasını birləşdiririk. Tapacıq, bura bir K yazıram. A1 K məsafəsini bizdən soruşur. A ilə K-nı birləşdirsəm, AK oturacaqda hündürlük rolu oynayacaq. Bax, işləyəcək belə bir üçbucaq üzərində. Amma birinci AK-nı araşdıracağım. Onu da sahədən. Bərabər tərəfli üçbucağın bilirik ki, sahə düsturları, baya bir bol çeşitli sahə düsturu var. Tərəfinə görə sahə düsturu A kvadrat kökdə 3 böl 4'dür. Böyük yerinə görə, yəni xarici şəklimi çevirən radiusuna görə 3 kökdə 3 böyük yer kvadratı böl 4'dür. Kiçik yerə görə 3 kökdə 3 kiçik yer kvadratdır. Mediana görə kökdə 3 bölü 3 medianın kvadratdır. Hündürlüyə görə kökdə 3 bölü 3 hündürlüyün kvadratdır. Tənbölənə görə kökdə 3 bölü 3 tənbölənin kvadratıdır. Mənə hündürlük lazımdır deyə araşdıran, bu hündürlük rol oynuyor. Bax, bu düsturu kökdə 3 bölü 3 h kvadratının sahəsi kökdə 3 verib bizə. Kökdə 3'ə bərabər etsəm, h kvadratı 3'dür, h-ımız kökdə 3'dür. Bəs bura kökdə 3'dürsə, Pifagorla A1K-nı taparıq mı? Ki, taparıq. 1 plus 3, 4, cavabımız 2'dir. B variantı. Çalışma 20. Diametrə perpendikulyar olan, tutaq ki, AB vətəridir, CD də olsun diametr, bu da O nöqtəsi. Onu 2'nin 3'ə nisbətində bölüb. Bura 2x-dir, ümumi 3x-dir. Yəni, bu M-dən D-yə qədər 3x-dir. CD diametri 5x-dirsə, onda radiusumuz olur 2 tam onda 5x da olsun. 2 tam onda 5x-dirsə. Onda baxın, bu M onun payına hamısı 2 onda 5 daxil. CO 2 onda 5x-dirsə, M onun payına qalır. 2 onda 5x-dən çıxıram 2x-ini. Bu da 0 tam onda 5x. Burada 0 onda 5x-dir. Baxıram, cavablar kosinusdan verilib deyə. Baxın, bu üç bucaqda verilmiş bu bucağı tapacağım. Çünki kiçiyi bu değil mi? Kiçik qövs bu olacaq. Bu qövslər o ikisi bir-birindən bərabərdir. Bu ikisi də bir-birindən bərabərdir. Böyük qövs bu ikisidir. Digəri kiçik qövslərdir. Kiçik qövsün dərəcə ölçüsü mərkəzi bucağı MOB-dən gedəcək. Bucaq MOB. Yəni, qara rəngidən göstərirəm. Bax, bu bucağı tapacaq. Demək, yaşıl üçbucağın üzərində bucağın kosinusunun tərifini tətbiq eləyəcəm.
Kosinus bucaq MOB bərabərdir. M onun OB-yə nisbəti, yəni 0,5-i böləcəm 2,5-ə. Oldu mu 5-də 1? Kosinus 5-də 1-i kosinus 5-də 1-də alır. Cavabımız C variantı. Çalışma 21. İti bucağı 60 dərəcə olan diagonallardan kəsişmə nöqtəsinin tərəflərə qədər məsafələri 4 kökdə 3 və 6 olan paralelogramın sahəsini tapın. Diagonalların kəsişmə nöqtəsindən tərəfə qədər məsafələr elə hündürlüklərinin yarısıdır. Baxın, əgər bu qədər məsafə 4 kökdə 3-dürsə, onda B təpəsindən çəkilmiş hündürlük 8 kökdə 3-dür. Bu qədər məsafə 6-dırsa, B təpəsindən DC-yə çəkilmiş hündürlük 12-dir. İti bucağı 60-dırsa, işləyəcək birinci, baxın bu üç bucaqla. 60-ın qarşısı 8 kökdə 3-dürsə, onda AM 30-un qarşısıdır. Kökdə 3-ə bölürük 8-dir. Hipotenuz 16-dır. Yəni AB 16-dır. AB 16-dır. AB tərəfə çəkilmiş hündürlük 12-dirsə, S bərabər tərəfə çəkilmiş hündürlük 16 vur 12, cavabımız 192-dir. C variantı. Çalışma 22. Belə bir konus verilib. Bizdən soruşulan konusun doğranı ilə oturacaq arasında qalan bucaqdır. Oturacağının sahəsi S oturacaq 30-dur. S tam 90-dır. Mənə lazımdır bu alfanı araşdırın. Bunun üçün S tamın düsturu bilirik ki, S oturacaq, üzərinə gəl, S yandır. Onda S yan bərabərdə S tam çıxılsın, S oturacaqdır. Yəni 90-dan çıxıram 30-unu bərabərdə 60-dır. İndi gedək düsturlarına. Oturacağın sahəsi bu deyilmi? Pi r kvadratı 30-dursa, r kvadratı 30 böl pi'dir. Yəni r'imiz kök altında 30 böl pi'dir. S-yanın düsturu pi r l'dir. Pi r l 60-dırsa, pi vurulsun kökdə 30 böl pi l bərabərdir 60. L də bərabərdir 60'ı. Bu 30'dan elə birbaşa ixtisar aparaq sağda solda. Baxın, həmin bu 60'dan kökdə 30'u ixtisar aparsam 2 kökdə 30 qalır. Kökdə pi ilə də pi ixtisar gedəndə bir kökdə pi qalır. L olur 2 kök altında 30 böl pi. Hündürlüyü çəksəm A'dır, B'dir, C'dir. Burada olsun. R kök altında 30 böl pi'dir. L 2 kök altında 30 böl pi'dir. Bucağın kosinusundan geçsəm. Kosinus alfa zaten bəllidir ki 30 dərəcənin qarşısıdır ki hipotenuzun yarısıdır. Onda bura 60 olacaq. Amma onu əsaslandıraq da. Demək, kosinus alfa bərabərdir kiçik katetin kökdə 30 böl pi'nin 2 kökdə 30 böl pi'yə nisbəti bərabərdir. 2-də 1, kosinus da 2-də 1'i alır. 60 dərəcədə. C variantı. Çalışma 23. Verilmiş limiti hesaplamaq üçün birinci sadələşdirək. Limit x yaxınlaşır 2'yə. Baxın, sürətin vuruqlarını ayırsam 2-də apar vuraram axıra. Onlar 12. Hasilə 12 cəmi mənfi 1 olan ədədlər. Çıxılsın 4, üzərinə gəl 3. Amma 2'yə də bölərəm. Belə bir qayda kanalımda var. X çıxılsın 2, x üzərinə gəl 2. Kvadrat 3 ədədin vuruqlara ayrılması başlığı adı altında. Plus 2x çıxılsın 1 böl x üstə gəl 2. Baxın, həmin bu x çıx 2. Baxın, burada bir x çıx 2'miz olur axı. Bundan bu ixtisar gedir. Geriyə nə qalır? Limit x yaxınlaşır 2'yə. Demək, 2x üzərinə gəl 3 böl x üstə gəl 2. Hətta məxrəcləri bərabərdir deyə eyni kəsirdə yazıram. İndi harada x var yerdə 2 yazacağım. Amma deyirsiniz birinci sadələşdirək sonra. 4x üzərinə gəl 2 böl x plus 2. X'in yerinə 2 yazsam 4'də 10. Cavabımız 2 tam 10'da 5'dir. Çalışma 24. Verilmiş tənliyin ən kiçik müsbət kökünü tapın. Pi 2x üzərinə gəl 1 böl 6 bərabər plus minus. Pi bölünsün 6 plus 2 pi k. Hər birində pi vuruğu var deyə piləri ixtisar apara bilərəm. Hətta 6'ya da vuraram elə. 2x plus 1 bərabər plus minus 1 üzərinə gəl 12k
2x bərabər plus minus 1 çıxılsın 1 plus 12k. 2x 2-yə də bölərəm hər iki tərəfi. X bərabərdir plus minus 2-də 1 çıx 2-də 1 üzərinə gəl 6k. Bu cür. Və ayırıram x1, x2 kimi. Bir dəfə olur 2-də 1 çıx 2-də 1 üzərinə gəl 6k. K-nın yerinə 1 yazsam elə. Başdan 1 yazaq mı? Gəlin ayıraq sonra deyirsiniz k. Bir dəfə də olur mənfi 2-də 1 çıx 2-də 1 plus 6k. Yəni bir halda 6k'dır, bir halda mənfi 1 plus 6k'dır. Birincidə k-nın yerinə 0 yazsam olur 0. Amma 1 yazsam 6'da düzdür. İkincində k-nın yerinə 0 yazsam mənfi 1'dir. Məndən müsbəti soruşulur. K-nın yerinə 1 yazsam x-imiz 5'dir. Bizdən də soruşur ən kiçik müsbət kökü. Cavabımız 5'dir. Çalışma 25. Sinifdə 24 şagird var. Əlaçıların faizi tam ədədlə ifadə olunur. Bu sinifdə ən az neçə əlaç var? Sinifin şagirdlərinin sayı olsun 24. Əlaçıları göstərək. Əlaçı olsun x, faizi də olsun elə p. İndi bizə deyir ki, əlaçıların faizi tam ədədlə ifadə olunur. Yəni, həmin o əlaçıların sayı bütün sinifin p faizidir. Vur p böl 100. Onda 4'ə ixtisar aparsam 6p bölünsün 25'dirsə və çarpaz vursam 25x bərabər 6p-dirsə bu demək deyilmi? X 6k'dır, p 25k'dır. K ən az 1 olsa, k bərabər 1 olsa əlaçların sayı olacaq 6. Cavabımız ən az 6. Çalışma 26. Binomun açılışında ən böyük binomial əmsalı tapın. Ən böyük binomial əmsalı ən ortadakı, tam ortadakı da. Tam ortadakı kombinezon 8'dən 4. Çünki qüvvəti cüt olanda tam orta vardı. Kombinezon 8'dən 4'dür. Amma qüvvəti tək olanda ortada 2 dənə böyüyü düşür. Bu 8 faktorial bölünsün 4 faktorial vur. İkisinin fərqi faktorial. 4'dən 8 gedəndə geriyə qalır 5, 6, 7, 8. 4 faktorial 24'dür. 8 ilə 24 gedir 3, 3 ilə 6 gedir 2. Yekun cavabımız 70'dir. Çalışma 27. Verilmiş nöqtələr müstəvi və ya hər hansı bir oxun üzərindəymiş və müstəviyə qədər məsafə, bir də oxa qədər məsafəni göstərir. Bunları necə tapaq? Gəlin deyirsiniz onu bir dəfə təkrarlayaq. Baxın, o x oxuna qədər məsafə kökdə y kvadrat plus z kvadratıdır. O y oxuna qədər məsafə kökdə x kvadrat plus z kvadratıdır. O z-ə qədər məsafə kökdə y kvadrat plus x kvadratdır. Koordinat başlanğıcına qədər məsafə kökdə x kvadratı y kvadratı z kvadratıdır. X, y müstəvisinə qədər məsafə modul z-dir. X z-ə qədər məsafə modul y-dir və hansı qaldı? Y z-ə qədər məsafə modul x-dir. Və nəzərə alaq ki, x oxunun üzərində nöqtə x 0, 0'dır. O y oxunun üzərində 0, y 0'dır. Z oxunun üzərində 0, 0, z-dir. X, y müstəvisinin üzərində x, y 0'dır. Y, z müstəvisinin üzərində 0, y, z-dir. Və x, z-in üzərində x, 0, z nöqtəsi, yəni nöqtənin quruluşu budur. İndi baxaq ki, burada hansıdır? Baxın, 3, 7, 0 bu x, y müstəvisindədir. Bu y, x, z müstəvisindədir. Bu y, z müstəvisindədir. Amma variantlardan gedək. O y oxunun üzərində bu heç birinə aid deyil. Çünki orada iki koordinat dağda 0 olmalıdır. X, y müstəvisi üzərində x var, y var, z 0'dır. Bu 1'ə aiddir. A nöqtəsindən o y-ə qədər məsafə kökdə x kvadrat plus z kvadratı bu 5. X, z 5 olan bu deyilmi? 2'də. Çünki kök altında 9 plus 16, 25 bu da 5 eləyəcəkdir. 2'yə c aiddir. O y, z müstəvisi üzərindədir.
x-i 0 olan bu D3'ə aiddir və x-y müstəvisinə qədər məsafə z modulca 7 olan, 7 və ya mənfi 7 olmalıdır da bu arada 3-dədir. 1B, 2C, 3D Y variantıdır. Çalışma 28. Verilmiş tənliyin kökləri x1 və x2 olarsa, belə bir ifadənin qiymətini tapın. Gəlin, kök altında x1, x2-ni çıxaraq mötərizə xaricinə, kökdə x1, üzərinə gəl x2. V teoreminə görə cəm 6, hasil 4-dür. Yəni, bu ifadənin yerinə yazacağım kök altında 4. Mötərizənin için ən rahatı kökə salın kvadrata yüksəldir. Kök altında kökdə x1 plus kökdə x2-nin mötərizən kənar kvadratıdır. 4-dən 2 çıxır. Bunu da açıram normal. x1 plus 2 kökdə x1, x2, bir də plus x2. Cəmin yerinə, bu ikisinin yerinə 6 yazıram. Üzərinə gəl 2 kökdə 4. Cavabımız 2 kök altında 10'dur. Çalışma 29. Radiyusu 6 desimetr, hündürlüyü 10 metr olan silindrin ki bu arada diqqətinizi cəlb elədirsə desimetr, metr, bu metri çevirək olacaq 100 desimetr olan silindir formalı çən süd ilə tam doldurulubdur. Çəndəki südün 30%-ni 30 litrlik, qalanlarını 40 litrlik bidonlara boşaltdılar. Təsadüfi seçilmiş bir bidonun 40 litrlik olması hadisəsinin ehtimalını tapın. Pin də deyib 3 qəbul edin. Gəlin, birinci o silindirin həcmini tapaq ki, bilirik 1 kub desimetrimiz elə 1 litrdir. Və bərabər pi kvadratı vurulsun h. Yəni 3 vur 36 vur 100. Bu da bərabərdir 10.800 kub desimetr və yaxud da ki litr fərq eləmir. Deyir çəndəki südün 30%-ni 30 litrliklərə boşaldıqlar. Gəlin 10.800-ün 30%-ni tapaq. Vuraq 30-a, bölək 100-ə. Bu ikisini bir ixtisar aparaq. 300 neçədir? 24 yanında da bir sıfırımız. 3240 kub desimetr, yəni litr. Bunu 30 litrlərə töküblər. Gedək 40 litrliyində sayını tapaq. Bu 30 litrlik. İndi 40 litrliyə baxaq. Elə çıxaq da bunu. Neçə idi ümumi? 10.800-dən çıxıram 3.240-ını. 0, 6, bir dənə 5'im var. Burada da bir 7'im var. 7560. 7560'ı böləcəm 4'ə. 3240'ı da 4 nədir 40'a. Bunu da böləcəm 30'a. Demək bu sıfırları nağda atdıq. Bir dəfə 4, burada qaldı 35'imiz. 8 dəfə bu 32 yerləşdirə bilsəm bura. 36 da 9 dəfə. 189 dənə 189 40 litrlik var. Bunun sıfırlarını nağda attım. Bu da 108 eləyirmi? 108 dənə də 30 litrlik var. İndi bizə deyir ki, təsadüf seçilmiş bir bidonun 40 litrlik olması hadisəsini tapın. Bu nə deməkdir? 40 litrliklərin sayını böləcəm ümumi saya. Ümumi nə qədərdir? Toplasam edir 297. 297-də 40 litrlik nə qədərdir? 189. Neçə bölək? 9'a gedirmi? 2 gedir də 9'a. Neçə qalır? 21. 9'a bölsəm 33. Hətta 27'ya gedirdi. Eyb yoxdur, böldüksə bir dəfə də bölərik. Bir dəfə də 3'ə bölsəm 11'də 7'dir. Cavabımız 11'də 7. Çalışma 30. ABC üçbucağı AC tərəfindən paralel düz xətlə bu cür bölünüb. Belə bir paralellər çəkək. 3 bərabər figura bölünüb. Yəni sahələri bir-birinə bərabərdir. Bunun da sahəsi S-dir, bu da S-dir, bu da S-dir. Hətta adlandırıram. M, N, Y, P olsun. Bizə deyilir ki, ispat edin ki, AB tərəfini B təpərisindən başlayaraq 1 böl. Kökdə 2 minus 1 böl, kökdə 3 minus kökdə 2 nisbətində bölübdür. Nə edək? Baxın, buradakı üçbucaq
YBP oxşardır üçbucaq MBN oxşardır üçbucaq ABC. YB-nin MB-yə nisbəti bərabərdir K-dırsa, SYMP-nin YB-nin MB-yə düzmü getdi? Birdən hərf səhvi gedər? Yox, düzdür. Bölünsün MB-nə nisbəti bərabərdir K kvadratıdır. Bəs SMBN, baxın görün, rənglədiyim, bax bu yaşıl üçbucaq 2S deyilmi? Buna yazaram S-in 2S-ə nisbəti oldu K-miz 2-də 1. K kvadratımız 2-də 1. K-miz olacaq 1 bölü kökdə 2. Yəni YB-nin MB-yə nisbəti bərabər 1 böl kökdə 2 isə YB 1 hissədir. Yəni bura x-dir. Bura kökdə 2x-dirsə MG-nin payına nə qalır? MG bərabərdir 2 kökdə x çıxılsın, kökdə 2x. Kökdə 2x, x kökdə 2 çıx, x-i çıxarıram ötərizə xaricinə, kökdə 2 minus 1. Bu oldu M, Y. Gedək indi AM-in ölçüsünü araşdıraq. Bəs S, MBN-in S, hətta elə yenə Y, M, P yazacağım. S, Y, B, P-nin S, A, B, C nisbəti bərabərdir. S bölünsün 3S. Bu da olacaq. Ona da bir K1 deyirəm. K1-in kvadratıdırsa, K1 1 böl kökdə 3'dür. Yəni, K1'imiz də YB-nin AB-yə nisbətidir. Yenə YB-miz 1 hissədir. AB-miz kökdə 3 hissədir. Baxın, bunun hamısı kök altında 3x-dirsə, onda AM-in payına nə qalır? AM kök altında 3x çıxılsın, kökdə 2x-dir. Yəni, x-i çıxarsam ötərizə xaricinə, kökdə 3 minus kökdə 2-dir. Onu da elə bu aradan yazacağım. Demək, YB-nin MY-yə, onun da AM-ə nisbəti x bölünsün x kökdə 2 minus 1 bölünsün x kökdə 3 çıx kökdə 2-dir. Yəni 1 böl kökdə 2 minus 1-in kökdə 3 minus kökdə 2 olan nisbətdir. Bu da bizim isbatımız. Bununla da sizinlə 2024 DİM nəşrlərindən birinci qruplar üçün olan 20 sınaq kitabının 19-cu sınaq imtahanının suallarını, izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn videolarda görüşərik. Sağ olun.